bağlı reydlerimiz devam edir. Alternatif yollardan istifadə edən vətəndaşlar rayonlardan Bakıya gəlmək üçün bax bu gördüyünüz yolları özlərinə seçirlər. Böyük bir tıxac yaşamamaq üçün bax bu yollardan istifadə edərək Bakıya gəlirlər. Ama hal-hazırda görürsünüz ki, traktor yeri qazır ve onu da qeyd edim ki, hal-hazırda qazıntı işleri gedir. Ama buna bakmayarak avtomobil sürücüleri bu yoldan keçmeye cəhd edirlər. Böyle bir avtomobil keçmek istəyərkən torpağıma niye ilişdi? Həqiqətən burada gergin anlar yaşanır. İnsanlar gerginlik, yüzlərcə avtomobil torpaq yolda ilişib qalıblar. Çox gergin anlar yaşanır. Bax operativ gərargah, bax. Bax. Xoşdurmu Azərbaycan millət, Azərbaycan xalqı bu hallara düşsün? Özünü dağlara, daşlara vursun. Baxın değerli izleyicilerimiz, videonun maksimum dərəcədə paylaşın ki, herkes görsün.